بسم الله الرحمن الرحيم. الدرس الحادي عشر. برنزي درس حادي عشر يعني برنزي درس دمشتي. عمر سعيد خالد محمد أمير سعيد خالد محمد سعيد يقوم أمام عمر سعيد أمر karşısında قالخر خالد يقوم أمام سعيد خالد سعيد karşısında قالخر أمام يعني karşısında زرفت يعني ön قوشma çimişlenir yani özündən sonraki isimlere yani cer verirler. محمد يقوم أمام خالد محمد خالد karşısında قالخر عمر يقوم وراء سعيد أمر سعيد arkasında قالخر وراء da arkasında demişti o da zarftir yani zarfi ön koşma sayılırlar bunlar. سعيد يقوم وراء خالد سعيد خالد arkasında قالخر خالد يقوم وراء محمد خالد محمد arkasında قالخر أين عمر أمر هرددر أين سعيد وخالد سعيد وخالد هرددر وأين محمد ومحمد هرددر. خالد يقول خالد دير محمد أمامي وسعيد ورائي محمد منم قارشمدا سعيد إيسا منم أرخمدادر وأنا بين محمد وسعيد بين دا أرسندا دمشتي بدا زرفت يعني زرف أنقوشمدي يعني من إيسا محمد وسعيد أرسندا يا سعيد يقول سعيد دير خالد أمامي وعمر ورائي وأنا بين خالد وعمر خالد منم قارشمدا أمر منم أرخمدا من إسا خالد وأمرين أرسمدا محمد يقول محمد دير أنا أمام خالد وخالد أمام سعيد وسعيد أمام عمر من خالد karşısında yam خالد سعيد karşısındadır وسعيد أمر karşısındadır وأنا أمام جميع إخواني ومن kardeşlerimin hamısının karşısındayım. Cəmi yani hamısı burada izafə olunub ixvan sözünə. İxvan da qardaşlar deməkdir və axırındakı yədə məni bildirir. Yəni və mən də qardaşlar və mən də yəni qardaşlarımın hamısının önündəyəm. Amrun yəqulu Amr deyir. Ana vara Saidin وسعيد وراء خالد من سعيد قرشسندا دادوس أرخسندا وراء من سعيد أرخسندا يام وسعيد دا خالد أرخسندا دار وخالد وراء محمد خالد محمد أرخسندا دار وأنا وراء جميع إخواني ومن قرداشلارمن همسنن أرخسندا يام أنا وراء الجميع من hamısının arxasındayam. Yəni burada oca ixvan sözü işlənmədi. Yəni təkcə cəmiə sözü işlənib. Yəni cəmiə işləndi və söhbət qardaşlardan, bəlli şəxslərdən getdiyinə görə əvvəlinə əl artikli də əlavə edildi. Yəni və mən hamısının arxasındayam. Qeyd etmişdik ki, yəni izafənin birinci tərəfi baxmayaraq qeyri-müəyyənlikdədir. İkinci tərəfi müəyyənlikdə olarsa, birinci tərəfə də müəyyənlik verir. Burada da əslində cəmiə sözü müəyyənlikdədir. Və Muhammedun əmaməl cəmiyi və Muhammed hamısının qarşısındadır.
ماذا يقول خالد؟ خالد ندير. ماذا يقول سعيد؟ سعيد ندير. ماذا يقول محمد؟ محمد ندير. ماذا يقول عمر؟ أمر ندير. الصف الأول محمد. Burada heç bu cümləyə oxşamır bu. Yəni belə hərfi tərcümə etsə, yəni birinci sıra Muhammed, yəni belə bir şey çıxır. Yəni əslində burada yəni cümlə olması üçün bura əvvəlinə bir fi də artırmaq lazımdır. Yəni fi's-saffu'l evveli Muhammedun desiydi. Yəni birinci sırada Muhammeddir belə bir cümlə çıxardı. Amma bura məsələn birinci sıra Muhammed, yəni belə bir şeydir. Amma yəni deyək ki, yəni yəni məqsəd birinci sırada Muhammedun olmasını bildirir. Yəni Muhammed birinci sırada Muhammeddir. Es-saffu s-sani Halidun ikinci sırada Halid'dir. Es-saffu s-salisu üçüncü sırada Sa'iddir. Es-saffu r-rabi'u Amrun dördüncü sırada Amir. Es-saffu l-khamisu Vail. Beşinci sırada ise Vail'dir. Muhammedun yagulu Muhammed deyir. Ana fi s-saffil awwali. Mən birinci sıradayam. Xalidun fi s-saffi s-sani. Xalid ikinci sırada. Və Sa'idun fi s-saffi s-salisi. Və Sa'id üçüncü sıradadır. Və Amrun fi s-saffi r-rabi'. Amr dördüncü sıradadır. وَوَائِلٌ فِي الصَّفِّ الْخَامِسِ وَوَائِل 5-ci sıradadır. خَالِدٌ يَقْعُدُ وَرَائِي. خَالِد mənim arxamda oturur. سَعِيدٌ وَرَاءَ خَالِدٍ وَعَمْرٌ وَرَاءَ سَعِيدٍ. Əmir Səidin arxasında. وَوَائِلٌ وَرَاءَ عَمْرٍ. Vail isə əmrin arxasında, yəni oturur arxasındadır. Eynə yəqudu Muhammedun və Xalidun və Səidun və Amrun və Vailun. Deyir, Muhammed, vavdan elə bir, bu Xalid də elə bir bura bağlanır, yəni yəqudu fiili, yəni bunlara da aid olur bağlayıcı vasitəsilə. Yəni, deyir ki, Muhammed, Xalid, Səid, Əmir və Vail harada oturur? Mən qeyd etmişim, sual ədatları həmişə cümlənin əvvəlində gəlir. Mən yəqudu əmamə Muhammedin, Muhammedin qarşısında kim oturur? Və mən yəqudu vəraəhu və onun arxasında kim oturur? Naimətu qadın adıdır burada, Naimə. Təqaudu fissafi əvvəli birinci sırada oturur. Və Məhmudətu təqaudu fissafi səni. Məhmudə ikinci sırada oturur. Və xanısə o təqaudu fissafi səlisi. Xanısə üçüncü sırada oturur, yəni qadın adlardır bunlar. Və rabiətu təqudu fissafir rabi'i. Rabiə dördüncü sırada oturur. Və büşra təqudu fissafir xamisi. Büşra beşinci sırada oturur. Büşra beşinci sırada oturur. Büşra təqulu, büşra deyir. Rabiətu əməmi, Rabiə mənim qarşımdadır. Rabiətu təqulu, Rabiə deyir. Məhmudətu əməmi və büşra vərai. Məhmudə mənim qarşımda, büşra isə mənim arxamdadır. Məhmudətu təqulu, Məhmudə deyir. Naimətu əməmi və xanısə vərai. Naimə mənim qarşımda, xanısə isə mənim arxamdadır. Əl-əvvəlu birinci lüğətdir. Əs-səni, daha çox əs-səni ikinci, əs-səlisu üçüncü, əl-rabi'u dördüncü, əl-xamisu beşinci, əməmə öndə, vəraə arxada, ixvanun qardaşlar deməkdir.
İxvani isə mənim qardaşlarım yəni mənasında cəmiun hamısı beynə arasında əs-saffu sırasaf yəqulu deyir. Təmrinu dərsil hadiyə əşərə. On birinci dərsin tapşırığı 11-ci dərsin çalışması hadiyə aşara 11 deməkdir. 11-ci deməkdir. Yəni sıra sayıdır burada. Və 11-dən yəni 19-a qədər olanların hamısı sonu bu cür, yəni fəthəli, yəni tənvinsiz fəthəli bu cür bitməlidir. Sonu yəni aşaranın da sonu məsələn fəthi ilə bitir, hadiyanın da sonu fəthi ilə bitir və 19-a kimi bu qayda ilə gedir. Əcibə anil əsilati ilə ətiyyəti aşağıdakı suallara cavab ver. Bu? Təqiyyun, buradan nəqiyyun, rafiyun, cəmilun. Bunlar yəni, oğlan adlarıdır. Eynə yəqumu təqiyyun, təqi harada qalxır? Əslində burada U olmalıdır. Səhvən fətə veriblər. Ona görə mən düzətmişəm rütqə ilə. Yəni, fətədir. Burada zəmmədir. Yəni, təqi harada qalxır? Və eynə yəqumu nəqiyyun və nəqi harada qalxır? Və eynə yəqumu rafiun və rafi harada qalxır? Və eynə yəqumu cəmilun, cəmil harada qalxır? Mən yəqumu əməməl cəmi'i. Hamısının əvvəlində kim qalxır? Və mən yəqumu vəra əl-cəmi'i və hamısının arxasında kim qalxır? Məzə yəqulu təqiyyun? Təqiy nə deyir? Məzə yəqulu nəqiyyun? Nəqiy nə deyir? Məzə yəqulu rafiyun? Rafiy nə deyir? Məzə yəqulu cəmilun, cəmil nə deyir? Əs-safhul əvvəl, birinci sıra, yəni burada qeyd edib, birinci sırada kimlər var? Yəni, Zeydun, Fəridun, Əmirun. Yəni, burada adamların adlarını qeyd edib ki, yəni, kim birinci sıradadır, kim ikinci sırada olanların adları, üçüncü sırada olanların adları. Eynə yəqudu Zeydun? Zeyd harada oturur? Və eynə yəqudu hilalun, hilal harada oturur? Və eynə yəqudu duraydun, durayd harada oturur? Və eynə yəqudu adilun, adil harada oturur? Və eynə yəqudu xalidun, xalid harada oturur? Mən yəqudu fissafil əvvəli, birinci sırada kim oturur? Və mən yəqudu fissafil səni, ikinci sırada kim oturur? Mən yəqudu fissafil səlis, bunları özünüz deyin, yəni 5-ci sıraya qədər. Eynə Fəridun, Fərid haradadır və eynə Kamil, Kamil haradadır və eynə Yasir, Yasar, Yasar haradadır və eynə Hassan, Hassan haradadır. Mən yəqudu vəra Zeydin, Zeydin arxasında kim oturur və mən yəqudu əmamə Duraydin, Duraydin önündə kim oturur. Burada da yenə elə eyni suallardır. Və mən yəqudu əmamə Həssən. Yəni, Həssənin qarşısında kim oturur? Yəni, bunlar da özünüz deyin. Salamat qalın. Dərs burada sona çatdı.